Sabunçu rayon Sarxoz Romanı qəsəbəsində 2,2 sot torpaq sahəsində kubcalı 4 otaqlı həyət evi satılır. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Sənəd həm evin, həm torpağındır. Hal-hazırda da tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Qiyməti 97 min manat, sənədi kubca. Pol da laminat olacaq. Qeyd etdiyim kimi tam hazır şəkildə təhvil veriləcək. Hal-hazırda tamamlama işləri gedir. Solda da qonaq otağı. Sosial binalara və marşrut xəttinə də yaxın məsafədədir. Hamam və sanitar qovşağı, bir otaq, ikinci yataq otağı və üçüncü otaq. Qiymət 97 min manat, sənəd kubca. Yerləşmə yeri Sarxoz Romanı qəsəbəsi. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.